müşterekçilerim. Hamınızı hoş gördük. Bugün Süleyman Ələkbərovun 100 illiyidir. O gəlin onun haqqında bir görüntü izləyək. Görkəmli bəstəkar, Azərbaycan Respublikasının xalq artisti, dövlət mükafatı laureatı Profesor Süleyman Əyyuboğlu Ələsgərov 1924-cü il fevral ayının 22-sində Şuşa şəhərində anadan oldu. 1940-cı ildə Şuşa Orta İxtisas Musiqi Məktəbinin tar sınıfində təhsil alıb. 1948-ci ildə Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Konservatoriyasının bəstəkarlıq fakültəsini bitirib. Süleyman Ələsgərov tələbəlik illərində yaratdığı violonçel və fortepiano ilə simfonik orkestr üçün ikili konsert Azərbaycan bəstəkarlarının bu janrda yaratdığı ilk əsərlərdən biridir. Süleyman Ələsgərov zəngin musiqi irsinə malikdir. Bu musiqi irsi Azərbaycan profesional musiqisinin bir çox janrlarını əhatə edir. Görkəmli bəstəkar 11 operettanın, o cümlədən Ulduz, Özümüz Bilərik, Milyonçunun Dilənçi Oğlu, Hərənin Öz Ulduzu kimi musiqili komediyaların, Bahadur və Sona, Solğun Çiçəklər operalarının, Baytışıran simfonik muğamının, poemaların və kantataların, çoxlu sayda kamera instrumental və kamera vokal əsərlərin, 200-ə qədər mahnı və romansların müəllifidir. Çox daş atmayan Süleyman Ələsgərov fəal ictimai musiqi xadimi kimi müxtəlif sahələrdə çalışır. 1943-cü ildən SSRİ və Azərbaycan Bəstəkarlar İttifaqının üzvü, müxtəlif illərdə Asəf Zeynallar və Musiqi Texnikumunun rəhbəri, Radio və Televiziya Komitəsinin Xalq Çalğı Alətləri Orkestrinin dirijoru, həmçinin Musiqili Komediya Teatrının direktoru və baş dirijoru vəzifələrində çalışaraq yüksək təşkilatçılıq qabiliyyətini nümayiş etdirib. Təcrübəli pedagog, Bakı Musiqi Akademiyasının professoru kimi Süleyman Ələsgərov gənc musiqiçilər nəslinin yetişdirilməsi sahəsində səmərəli fəaliyyət göstərib. Görkəmli bəstəkar 21 yanvar 1999-cu ildə 74 yaşında vəfat edib. Bizim tarla məhsullarının sponsorluğu ilə bunu bilmək vacibdir rubrikasını dinlədiniz. Baxşızadə Ayan, müəllim Məmmədova Elyana, müşahid edir məktəbin xalq çağı alətləri Thank you.
Hocam, İYF 3. sınıf şagirdi Fevziye Ferdan, müəllim Məmmədov və Elyan. Adım nazikti.
Kerimova Kemal'e. Thank you.
şairdi Meherlan Oba Hatice. Müəllim Məmməd Oba Elyan. Thank you.
Əsgər Əfruzlan, müəllim Məhmədova Elyana. Thank you.
Thank you.
Oh,
şagirdi Zahir Ramiyo, Merlin Eyvazov Çingiz, Kansı Mestir, Kerim Baba Kemal. Zəngdən zəngə qədər. Çünki mən əvvəl rəhmətli Bayram Kəlidə oxuyurdum, akistrof məni, dirijorluğu oxuyurdum, Hacı Xanman məzəl. Bayram Kəlidə rəhmətli gedəndən sonra, çıxandan sonra məni verdilər, daha doğrusu Süleyman mənim özü götürdü məni. Mən onun sinifində 2 il akistrof qədər dərs almışam. İki il mənimsə dirijorluqdan dərs alır. Bizə qismət olub çox böyük, o dövrün belə seçilən, sayılıb seçilən, sözünü deyə bilən bəstəkarları biz görmüşük. Vəhşətimiz də sinifində dərs almışıq. O başdan başlayır, Ramiz Mirişli, bu başda Cavanşir Kuliyev, Kırla İmanı Kırla. Gəldi aşağı, Vasif Vaz Yücəlov, Nazim Ali Verdibəyov, Əşrəf Abbasov. Sinifləri gəldirəm, o, beynimdə. Yəni, Hacı Xanmanmazov birbaşa dərs deyib. Belə deyək, Səyid Üstəmov birinci şəkildən gördüyüm Səyid Üstəmov məndən imtihanı götürür. Canlı görmüşəm. Sonra Süleyman Əsgərov, əlbəttə gəldi Süleyman Əsgərov. Doğrudan Süleyman Əsgərov sözünü deyən bir kişi idi, sözün əsli mənasında. Xalq Çalıqları şöbəsinin nə dərsləri vardı uşaqlarının. Hamısı ona yaxınlaşardı, hamısı yüzə yüksəl olunurdu.
Onun bir sözü, o boyda kanser otoridan bahsedir ki, her hansı bir müəllim tələbaya, belə deyək, yücəşdə geçsin. Nə üçün o oyun onu eləyirdi? O bir dənə söz vardı, dedi ki, bayağı misal gətirdim. Cingiz müəllim tanıyır, bizdə tağı vardı, Naxçıvanlı, Naxçıvandan. Gözəl tar çalırdı da bu. Bizdən biraz yaşlı idi. Vahim Məhməd Əli, bizdən oxuyur, 5 il məndən oxuyur. Cingiz müəllimdən sonra qutarım o kanser. Dedi ki, buna tarix, mənə tarixçi lazımdır, mənə tarixçi lazımdır. O gün, nə qədər tar, kamança, ümumiyyətlə xalçalarlarında tələbələr vardı, hamısını qoruyurdu, bir sənətkar kimi səhva yetişdirsin. Doğrudan da onun qoruduğu, başa çatdırdığı tələbələrdən əksəriyyəti bugün xalq artistidir, əməkdar artisti, bugün sözünü deyən musiqiçilərdir. Mən bugün şadam ki, bugünkü gündə Süleyman Əsgərovun 100 illiyi keçirilir. Musiqi məktəbimizdə eləcə də bir xatırlatma verim ki, sizə dünənki gündə cənab prezidentimiz Süleyman Əsgərovun 100 illiyin keçirilməsi ilə əlaqədar sərəncam imzalayıb. Bu sərəncam il boyu bütün respublikanın hər bir yerində keçiriləcək. Mən deyərdim ki, ilklərdəndir ki, Astrakşah Musiqi Məktəbində Süleyman Əsgərovun 100 illiyi keçirilir. Mən bu tədbirin hazırlanmasında ilk növbədə Leyla xanıma mən təşəkkürümü bildirirəm. Ən böyük təşəkkürüm isə Elnara xanımadır. Bugün onun bu boyda işin təşkilində, arka fonda görünsə də ansamblın böyük əməyi oldu. Ansamblın hər üzvünə də təşəkkürümü bildirirəm. Eləcə də siz müəllimlər ki, bugün bu tədbirdə iştirak edirsiniz. Bir məktəbimizin, belə deyək, bir şad günlərinin biridir bugün. Yubiley günüdür. Dahi bir Azərbaycan bəstəkarının yubileyidir. Mən gələcək tədbirlərdə hamınıza uğurlar arzu edirəm. Arzu edirəm ki, daim tədbirlərimiz bu qaydada, bundan qabaq nəsimini keçirmiş, insan nizamını keçirmiş, çox gözəl belə hər yana süfrəyə qoyulabiləcək bir tədbirlər olub burada. Ondan əlavə də yenə tədbirlər olub. Mən hamınıza uğurlar arzu edirəm və arzu edirəm ki, gələcək tədbirləriniz də bu səviyyədə nümayiş etdirilsin. Buyurun, siz məlum, bir şey saxlamadım deyəm. Siz danışdınız, mən də daldım xatirələrə. Allah rəhmət eləsin Süleyman müəllimi. Şadovlar mənim çox sözü dedi, yəni ki, biz o konservatoriya da oxuyanlar, bizim kafedramız, bilirsiniz necədir? Hələ bir ki, o kafedranın dədəsi, babası, həmişə arxanı istəyir. Yəni, o qədər hər insanla, hər bir tələbə ilə maraqlanan insan. Hamısında az bu adam idi. Hamısında da ki, o, harada gördü, şeyin ehtiyacını var, bir şey, hər məşə modeli bir insansın. O bir Şadovlar müəllim dedi ki, nüfuzlu insan sən, çox nüfuzlu insan, respublika bir nüfuzlu insan, onun sözü hər yanında gəlir. Yəni onun o sağdərliyinə baxmıyor da, hər bir işi aşırda bilir bu insan. Yəni ki, siz gündüzlə qanadır, geniş məhvəl edir, tək musiqiləri yox. Kimə nə lazımdır, kiməsə ev lazımdır, onu təşkil edəcək, mənim. Yəni, kəlməsi qaydan dövür. Hələ bəzi həyatində onun məqamları olur, ona baxmayaraq onun sözü qalmışdır. Yəni, bu əsli kişi adam. Sələf üzr istəyir, bizim rayonla bağlı bir situasiya, hadisə var idi orada, Qüdrət müəllimlə bağlı. Çatx bir şeydir, qız qaçırtmışdı. Qız qaçırtmışdı, məni çatıb çəkdilər, sən mən oturub durur, Qüdrət görəsən, haradadır qız adam. Günlərə müəllimə vardı, kəmasa müəllimə vardı. Həmiş vardı, yezdə. Yəni, o qədər şeylər, o qədər doğma idi bizə. Allah ruhunu şad eləsin, Allah rəhmət eləsin. Çox şadlıq oldum ki, yəni bu, Allah bizə də qismətlərdir, bizim günü də gördük və hansı bir damlarında olsa onun o ad günündə nəsə bir şey yarada bildi, bir şey gətirə bildi, hərsiyə ki, nəsə siz də baxıb zövq ala bildiniz. Mən ondan istifadə eləmək istəyirəm, bizim Leyla xanımın da ad günündə onu təbrik etmək istəyirəm. Çox sağ olun. Zəhmət olanlarına hamısını çox sağ olun deyirəm. Öz zəhmət çəkdir. Çox gözəl qalın. Başda Leyla xanım olmalı. Bəli, çox sağ olun. Sağ olun. Sağ olun. Çox təşəkkür edirik bu dəyərliklərin bizimlə bölüşdünüz. Eyni zamanda bizim müəllimlərdən Şamil müəllim, Abzal müəllim də buradadır. İstərdik ki, onları da bildirməyə sunsunlar. Çok sağ olun. Ben söz verdiğiniz için gözlemlerim.
olmaz oldu. Ben öyle bilmem ki yine de bu mektepte işliyorum. Yine de bu mektepin tarihlerine gidiyorum. Bana bile bir tersifat olarak büyük. Yolun. Çok soğuk. Terbiye çok muhteşem. İster vokal ülkesler, ister instrumental, instrumentalistler. Esasen sizin adım şöyleydi. Çok isterdi ki bir yerlerden şöyleydi hiç olmasa burada bir eser çalışmışlar. Onun arzusunda olurdu. Ben bu tedbirin teşkilatçı var yani. Teşekkür ederim. Çok sağ ol bilen. Beni devlet edildiği için çok sağ ol bilen. Ben bir dinçerim. Sözün asıl olması bir dinçerim. Çünkü bu mahlulu doğrudan da besteci kararından çıkmış mahlulu. Bugün bizim işlediğimiz mahlulu var mı? Mahlulu tamam hoş geçecek. Mahlulu mahlulu zahmetle. Ben beynin mahsubuyla böyle onu çok sağ ol. Bir daha bir gün yeter. Kanser nömrasında o akırda orkestra çalardı. Dedim ben parası alamayacak. Maaşını yok idi eve gitmek için. Diğerde geliyor orkestra. O akırda piç aldı huyum aldım. Ona göre ben burada gördüm. Şimdi uçanlar bu ensemble çıkacaklardı. Zahmet çekimler. Oldu hemen. Havasım vardı, uşağım baktı. Herkes neler kadar değil. Parada, parada. Neyse ben de onların dalınca gelirdim. Ben kenara, kitap konağa yazdı. Kitap aktarırdım. Yani bilmiyorum, uşağım için. Ancak gördüm bir kitap var orada. Süleyman Aleskar'ın. Bilmiyordum bu kimdi, bastakardı. Ancak orada not var. Öğrendim orada raksiler zanlılar. Yani götürdüm bir kitabı aldım. Pasportumu verdim. Kitabı aldım. Sonra bir tane de ziyafet mermin evine gittim. Orada onun gelsen rengleri de var. Köçün mahları var. Mahları. Diyordum ki kitabı bana ver, ben köçürdüm. Defterde bir gün ben not yazdım, akşama çıkıyordum. Diye falan diye gerek. Uşaklar gördüm, arasını okuyorlar, onlara gitti. Hemşe okusunlar, arasınlar. Ya müallimlerin de zahmeti çok diye de. Mesela bile imtihan idi. Uşak onlara çıkıyor. Öyle onlara hala bu müallimlere de. Direktörler, sağ olsun bütün köyde, müallimlerde, onlara rahat, iştasında pensiya, pensiyaya da kismet var. Gracias.
təşəkkür edirəm. Bu günləri Azərbaycanın görkəmli bəstəkarlarından biri olan Süleyman Ələsgərovun anadan olmasının 100 illiyini biz belə gözəlli, qəşəng bir təqdim proqramına qeyd etdik və çox xoşbəxt insanlardır ki, biz bugün onun tələbələri ilə bir yerdə təmasdayıq və bu hər bir insana necə deyərlər, qabil olmur ki, belə gözəl insanın tələbəsi olmaq. Yəni, bu böyük fərq edici bir hissdir. Çünki bu hissi mən də yaşayıram ki, ona görə ki, mən də vaxtilə yəni, Xəyal Mürtazadənin tələbəsi mənim məlum oldu, deyil konservatoriyada təhsil aldığım zamanlarda və ona görə də bunun nə dərəcədə ümid verici his olduğunu çox gözəl başa düşürəm və mən sizə təşəkkürümü bildirirəm. Bugünkü tədbirin əlbəttə ki, ərsəyə gəlməsində Fat Şahlı Alətləri Şöbəsinin müdürü Cabir müəllimə çox sağ ol deyirəm. Cabir müəllimizin zəhmətiniz böyükdür. Yəni, çox əziyyət çəkdi. Bütün sərasər olaraq, yəni, demək olar ki, qısa bir müddət ərzində bizim bu tədbirimiz ərsəyə gəldi. Yəni, məşqlər zamanı Cabir müəllim, Çingiz müəllimlə bərabər bir yerdə. Yəni, sizin hər birinizə təşəkkür edirəm. Elyana müəllimə çox sağ ol deyirəm. Ümumiyyətlə, aparcılıq tutmuş çəkiliş heyətlə bütün burada ifaçı müəllimlərimizə, hər birinə, uşaqlara, bizim bütün şagirdlərimizə, təbii ki, hər bir istedadlı şagirdin istedadını üzə çıxartmaqda, onların fəaliyyətini göstərməkdə müəllimin rolu böyükdür. Bu günləri əməyə keçən müəllimlərə çox sağ ol deyirəm. Çingiz müəllim, siz sağ olun, var olun. Yəni, ki, göz qabağında ki, əlbəttə ki, kimin tələbəsi olmuşsunuz, bu özünü bir daha göstərir. Mən təşəkkür edirəm, hər birinizə təşəkkür edirəm. Mənim bugün təbii ki, Kibət bayramdır. Kimsə ad günü olanda kədərlənir ki, ay yaşa doğururam dəsə, mən ancaq yox, həmişə sevinirəm və özümü həmişə cavab sevinirəm. Mənim həmişə, necə deyərlər, sayıb tədbirlərdə mənlə bərabər olur, çiğin-çiğinə dilləşib işimizi, necə deyərlər, ortaya çıxartmaqda kollektivimə çox sağ ol deyirəm, hər bir kollektivin, hər bir üzvünə və burada bütün ifaçı müəllimlərin adlarını bildi sadalayıram ki, qoy məndən inciməsinlər burada, Möhnət müəllimdir, Feruz müəllimdir, Fərmail müəllimdir, Famil müəllimdir, hər bir cəhəri Kamana müəllimə, Tarif müəllimdir və hər bir Elmara müəllimə sizə, yəni çox dərin təşəkkürümü bildirirəm bütün şagirdlərimizə, hər birimizə və çox sağ ol deyirəm hər birinizi, bayramınız mübarək olsun, özüm özümü də təbrik edirəm. Çox sağ olsunlar onlar da, yəni ki, dəvətimizi qəbul edib, buyurub gəlmişlər. Hər birinizə təşəkkür edirik, çox sağ olun. Bundan da konsertimiz başa çatdı.